Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 10-u 2025-ci il. Buyurun baxın, iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək üçüncü qarnına doğub, dişi balalıdır. Qırmızı şiveslərdəndir. Gördüyünüz kimi maşallah olsun, super maldır. 3 gündür doğub əziz qardaşlar. Südü səhər axşam 8 litr, qiyməti 3050 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Baxın mal sahibi əmcəklərini yoxlayır. Sakit quzu kimi maldır, təpi atmır, vurağan deyil. Buyurun baxın. Kim almaq istəyirsə getsin yerində də sağsın, yoxlasın, alsın. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdə ikinci qarna doğub, bir aydır doğub, dişi balalıdır. Fağır quzu kimi maldır. Südü səhər axşam 8-9 litr, qiyməti 2650 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər.